kursantın həm təhsil alması üçün, həm yaşaması üçün, həm bilgilərini artırması üçün hər bir şərait yaradılıb. Kursantın əməliyyat şəraitinə tanış olması üçün, hadisə yerinin müayinəsi üçün hər bir demək olar ki, əyani vəsait var. Yeməkxana yüksək səviyyədədir. Ondan əlavə yataqxana yüksək səviyyədə, sanitar qovşaqlar yüksək səviyyədə, istirahət üçün hər bir şərait yaradılıb. Kitabxana ən müasir texnologiya ilə təchiz olunub. Sadəcə kursantın üzərinə bir məsuliyyət düşür, oxumaq, vətənə layiqli övlad olmaq. Tanış olduq bütün şəraitlərlə, hər şəraiti öz yerində, çox gözəl şəraiti var. Allah uşaqlara qismət eləsin, sağ-salamat oxusunlar, qutarsınlar. Bu şəraitə görə prezidentimizə minnətdarıq ki, belə bir şərait yaradıb bizim övladlarımızdan ötürü ki, oxusunlar, gələcək, öz gələcəklərini qursunlar, dövlətimizə xidmət eləsin.